Qarabağlı ermənilərin separatçılıq taktikası artıq məğlubiyyət strategiyasına çevrilir. Xankəndindəki separatçı xuntanın rəhbəri Arayik Arutyunyanın biznes aktivlərinin yer dəyişməsinə başladığı qeyd edilir. Ermənistan mediasında yer alan məlumatlara görə Arayik Arutyunyan ailə üzvlərini də hazırda Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi ərazilərdə olan aktivlərindən kənarlaşdıraraq Ermənistana yollamağa hazırlaşır. Belə ki, onun arvadının çalışdığı iş yerini, kiçik qızının isə məktəbi tərk etdiyi də iddia edilir. İrəvan jurnalistləri Arayik Arutyunyanın Ermənistanda yanacaq doldurma məntəqələri şəbəkəsini, inşaat şirkətini və ən nəhayət, Türkiyə ilə sərhədyanı bölgələrdə böyük bağ sahələrini satın aldığını da yazırlar. Azərbaycan ərazisi olan Qarabağ İqtisadi rayonunun şimalında bir neçə kiçik rayonda hələ də separatçı strukturları qoruyub saxlamaqla efemer ideyalarını reallaşdırmağa çalışan Qarabağlı erməni separatçılar ümitsizləşiblər. Azərbaycanla Ermənistan arasında şərti dövlət sərhədinin delimitasiyası və demarkasiyası, yekun sülh sazişinin imzalanması, Qarabağlı ermənilərin Azərbaycan cəmiyyətinə reinteqrasiyası, Ermənistanın işğalında olan 8 Azərbaycan kəndinin azad edilməsi və ən nəhayət Zəngəzur dəhlizi layihəsinin reallaşması məsələləri bir-birlərindən ayrılmayan məqamlar toplusudur. Ermənistanın baş naziri Nikol Paşinyan və komandası bu məsələləri ayırmağa, hər birini müstəqil şəkildə müzakirə etmək və diskussiya mövzusu edərək danışıqlar prosesini mümkün qədər uzatmağa çalışsa da, zaman ermənilərin əleyhinə işləyir. Rəsmi İrəvan bölgədəki situasiyanın gərginləşməyə doğru getdiyini gördüyü üçün hamilərinə, xüsusilə də Fransaya bel bağlayaraq yeni taktiki fəndlərini reallaşdırmağa başlayıb. Məsələn, Parisdə yerli erməni diasporu və Fransanın hakimiyyət dairələrinin birgə layihəsi olan humanitar təşəbbüs bəhs etdiyimiz taktikanın tərkib hissələrindən biri sayıla bilər. Fransa Prezidenti Emmanuel Macronun da bilavasitə məlumatlandırılmasından sonra Parisdə 10 ağır tonajlı yük avtomobilindən ibarət humanitar yardım karvanı formalaşmaqdadır. Həmin avtomobillər Ermənistana, Azərbaycanla şərti dövlət sərhədinə, Həkəri çayının sahilinə göndəriləcək. Macron administrasiyası bu maşınların Ermənistan-Azərbaycan sərhədini keçərək Laçın yolu ilə Xankəndinə yollamağa çalışacaq, ancaq bəri başdan demək olar ki, Fransalıların 10 avtomobili həftələrdən bəri Laçın postunun qarşı tərəfində durmuş 21 yük maşınına qatılacaq. Avqustun 30-da Fransalıların, daha doğrusu, Yelisey Sarayının və erməni diasporunun təşkil etdiyi maşın karvanı Karnitzora yollanmalıdır. Bu, Fransa və Ermənistanın siyasi məsələləri humanitar müstəviyə keçirmək, sırf humanitar məqamları isə siyasiləşdirmək niyyətidir. Situasiyanın məcrasını nəzərə alsaq, yaxın zamanlarda Karnitzordakı ağır tonajlı avtomobillərin olduğu məkana İranın da humanitar yardım yüklü maşınları yollamaq fikrinə düşəcəyi istisna deyil. Hətta Yunanistan və Hindistan da ermənilərin humanitar fəlakət idefiksinin təbliğatı prosesinə qoşula bilərlər, heç nə istisna deyil. Amma bütün bunların heç bir mənası yoxdur, səbəb isə çoxsaylı səbəblər İrəvanın və Xankəndindəki xuntanın Qarabağlı ermənilərin üzləşdikləri humanitar fəlakət, aclıq və blokada propagandasını tamamilə əsassız edir.